Hə, salam Asım müəllim. Bax, satdıq heyvanlar budur. 350 baş heyvanlı qardaş, 350 baş. İnşallah kimlər istəsə, əlaqə nömrəmizi yerləşdi səhifəyə, bunu beləqə saxlaya bilərlər. Kimlər də zəng eləsə, desin ki, göy kraskalı heyvan üçün narahat edirəm, zəng eləmişəm. Göy kraskalı heyvan üçün 350 baş göy kraskalı heyvan. Kimlər zəng eləsə, heylə desin, özləri biləcək. Maşallah olsun. Həqiqətən, bir qapının məhsulu başqa şeydir. Bunu tərifləməyə ehtiyac deyildi. Yəni, bilənlər bilir. Yəni, təsərrüfat saxlayanlar, təsərrüfat sevənlər bilir bunlar nədir. Bunu nəyə tərifləyirəm ki, mən? Həqiqətən, göz dəyməsin. Toxumluğa bax. Toxumluqdakı bax budur.